Quran tilabəti, hansı ki, insan oxuyubsa o həyatı boyu, çoxaldıbsa oxumağını, elə ki, qəbrə qoyuldu, elə ki, əshabı çıxdı, getdi, sorğusal olundu, əzab yaxınlaşacaq ona, lakin Quranın tilavət etməsi dəf edəcək onu, qoruyacaq onu, uzaqlaşdıracaq, deyəcək, mən tərəfdən yox. Və bəs edir ki, Quran tilabəti necə əzəmətli bir əməldir. Bu hədis bəs edir onun fəzilətinə. O ki, qaldı Quran tilabəti, Quranın özü xeyrin hamısıdır. Xeyr, bərəkətin hamısını özündə cəm edib, bəndə özü üçün Allahın kəlamını oxumaq kimi və ya oxumaqdan əldə etdiyi bərəkət kimi heç bir bərəkət əldə etmir bu dünyada. Ona görə fikir ver, başqa fəzilətləri də var. Bəyan edib sallallahu aleyhi və səlləm ki, hər bir hərfinə savab var. Hər bir savabı da 10 qat mislindədir. Və deyib sallallahu aleyhi və səlləm, demirəm əlif, ləm, mim hərfdir. Lakin əlif hərfdir, ləm hərfdir, mim hərfdir. Bu ilə da kifayətlənməyib Allah Taala. Kəlamını oxuyana veriləcək fəziləti bu ilə kifayətlənməyib. Əksinə bəyan edib ki, razı olacaq ondan. Xatırlayacaq onu, sən onu xatırladığın üçün. Onun kəlamını oxuduğun üçün. Ona görə tərk etmə Allahın kəlamını. Çünki bundan Allahın kəlamını tərk edən məhrum edir özünü bu fəzilətdən. Və bəs edir ki, müsəlman eybidir onun üçün Allahın kəlamını oxumamaq. Görsən ki, illərlə oxumayanlar var və öyrənmək istəməyənlər var. Özünü məhrum edir. Ona görə Allahın kəlamını oxu. Həris ol. Quranın tilabətinə, onu tərk edənlərdən, qafillərdən olma.